Salam müəllimlər. Mən bugün MİQ və sertifikasiyaya dəstək məqsədi ilə müəllimlərə bir neçə sualın izahını verəcəm. Gəlin keçək sualların izahına. Sualda bizə deyilir ki, şəkildəki X cismi çəksiz bloklar vasitəsilə mail müstəvi üzərində tarazlıqdadır. Buna əsasən X cisminin çəkisinin Y cisminin çəkisinə olan nisbətini tapın. Deməli, X cisminin çəkisinin Y cisminin çəkisinə olan nisbətini tapmağı soruşur bizdən. Deməli, müəllimlər, Y cisminin çəkisini gəlin göstərək. Buna bir PY deyək. X cisminin çəkisini tapmaq üçün biz birinci bu çəkini qeyd etməliyik, tapmalıyıq. Deməli, burada bu mail müstəvinin bucağına bir alfa bucağı deyək. Və biz də bilirik ki, mail müstəvidə cismi sürüşdürməyə çalışan bir qüvvə var. Həmin qüvvə mail müstəvidə olan o cismin çəkisini, yəni ağırlığının sinus toplananı ilə hesablanır. Yəni mg sinus alfa ilə hesablanan bir qüvvədir. Həmin qüvvəyə deyirik sükunət sürtünmə qüvvəsi. Və o qüvvə həmin cismi aşağı salmağa, sürüşdürüb salmağa çalışan qüvvədir. İndi biz orada mg'nin yerinə mx j yazmırıq. Gəlin ona yazaq bir px. Yəni elə o çəkini px ifadə eləyək və yazaq sinus alfa. İndi biz buradan sinus alfanı tapaq. Sinus alfa nəyə bərabərdir? Bərabərdir. Px olduğu kimi qalsın. Sinus alfa deməli qarşı katetin hipotenuza olan nisbətidir. Bucağın sinusu. Deməli, onda mən yazıram h-ın 2h-a olan nisbəti və h-lar da ixtisar getsə, alıram nə qədər? Px bölünsün 2. Baxın, əgər bu sistem tarazlıqdadırsa, deməli, burada yaranan qüvvədə elə Px bölək 2-dir. Və bu qüvvədə 2 yerə bölünür, bu iplərdə yaranan qüvvələr. Deməli, burada yaranan qüvvə ilə burada yaranan qüvvə olur. Px bölünsün 4. 2 yerə bölündüyü üçün. Bu da olur Px bölünsün 4. Və bu ip dəyişmədiyi üçün, fırlanıb gəldiyi üçün biz baxırıq ki, Py-in deməli, Py-də tarazlıqda olduğu üçün oradakı qüvvədə nə qədər olmalıdır? Elə olmalıdır Px bölünsün 4 qədər. İndi bizə nisbəti tapmaq tələb olunur. Px-in Py-a olan nisbəti bərabərdir. Px olduğu kimi qalır. Py-i əvəz elədik x-la. Gətirək həmin qiyməti yazaq yerinə. Px bölünsün 4 və buradan da Px-lər ixtisar gedir və nisbət alırıq 4. Cavab olur B variantı. Keçək növbəti sualın izahına. Sualda bizə deyilir ki, çəkisi nəzərə alınmayan blok və mail müstəvidən qurulan sistem tarazlıqdadır. X-in çəkisi 80 Newton olduğuna görə Y-in çəkisinin neçə Newton olduğunu hesablayın. Biz yenə deməli, bu Y cisminin və X cisminin çəkisini gəlin göstərək. Buna bir deyək PY. X cisminin çəkisini də tapmaq üçün yenə mail müstəvi üzərində həmin qüvvəni qeyd etməliyik. Bucağı qeyd etdik, alfa bucağıdır. Və burada olur Px cisminin çəkisi vurulsun yenə sinus alfa. Mail müstəvidə cismi aşağı sürüşdürməyə çalışan qüvvə onun çəkisinin, həmin cismin çəkisinin sinusa hasilidir. Deməli, biz buradan həmin qüvvəni gəlin tapaq. Deməli, nə yazırıq bura? 80 x-in çəkisi 80 Newton vurulsun. Sinus alfanın yerinə yenə də qarşı katetin hipotenuza olan nisbəti, yəni 1-in 4-ə nisbətidir. Və biz buradan alırıq ki, həmin qüvvə nə qədərdir? 20 Newton. Baxın, o qüvvə əgər bu sistem tarazlıqdadırsa, bu ipdə yaranan qüvvə də olacaq nə qədər? 20 Newton. İndi həmin bu 20 Newtondursa, onda bu ipdə də yaranan qüvvə olacaq 20 Newton və bu ipdə də yaranan qüvvə olacaq 20 Newton. Sistem tarazlıqda olduğu üçün deməli onda baxın bu ipdə də yaranan qüvvə olacaq nə qədər? 20 ilə 20-nin cəmindən olacaq 40 Newton. Deməli onda PY də bərabər olacaq 40 Newtona. Cavab olacaq D variantı.
Keçək növbəti sualın izahına. Sualda bizə deyilir ki, çəkisi nəzərə alınmayan bərabər bölgülü lingin üfüqi vəziyyətdə tarazlıqda qalması üçün K yükünü hansı nöqtədən asmaq lazımdır? Deməli, müəllimlər, biz birinci momentlər qaydasını tətbiq etməliyik. Momentlər qaydasını tətbiq edəndə artıq baxmalıyıq ki, mən bu cismi hardan asmalıyam? Sağ tərəfdənmi, yoxsa sol tərəfdənmi? Bunun üçün, deməli, M1-in M2-yə, yəni tarazlıq şərti ödənməlidir. Tarazlıq şərti ödəndiyi üçün, baxın, burada gəlin qeyd edək. M kütləli cisimdə olur bir mj. Baxın, bu 3 m-dir, 1 m də yuxarıda var. Deməli, burada olur 4 mj qədər qüvvə. Burada olur yenə mj. Burada da olur yenə mj. İndi mən momentlər qaydasını yazsam necə yazaram? Deməli, dayaq nöqtəsindən bu mj üçün yazıram 3 mj üzərinə gəlinsin. Buradan dayaq nöqtəsindən bu 4 mj-nin qolu 1-dir. Deməli, 1 vurulsun 4 mj olmalıdır. Yenə yazıram 4 mj, 1-i yazmadım. Bərabərdir. Burada artıq, baxın, bu cismin mj-nin qolu nə qədərdir? 3 dama. Deməli, 3 mj üzərinə gəlinsin. Digər bu mj-nin də qolu nə qədərdir? 6 dama. Bu da edir 6 mj. Baxın, mən burada aldım 7 mj bərabərdir 9 mj-yə. Deməli, mən yükü hardan asmalıyam? Mən yükü asmalıyam bu 7 mj tərəfdən də, düzdürmü? Çünki tarazlıq yaransın da bu cisim tarazlıqda qalması üçün mütləq ki, o momentlərin cəmi bir-birinə bərabər olmalıdır. Baxıram ki, buradakı moment daha azdır. Mən o yükü az tərəfdən asmalıyam ki, o çoxa, yəni bərabər olsun. Bunun üçün də üzərinə gəlinsin. İndi mən bilmirəm o M kütləli yükü mən hansı nöqtədən asıram. Ona görə ona bir x deyəcəm. Yazıram mj vurulsun x. Yəni x nöqtəsindən asıram. Və buradan da alıram ki mj x bərabərdir 2 mj-yə. Yəni 9 mj-dən 7 mj çıxdım. Mj-lər getdi ixtisar. X bərabərdir aldım 2. 2 nə deməkdir müəllimlər? Yəni dayaq nöqtəsindən bu cismi asmalıyam solda da, bu istiqamətdə. Dayaq nöqtəsindən 2 dama olan məsafəni sayıram. Deməli, bu cisim asılacaq 2 nöqtəsindən. Bəzən 2-ni tapanda müəllimlər elə düşünür ki, məsələn, onu bu rəqəmlərdir, rəqəmlərin yeridir. Xeyr müəllimlər, o dayaq nöqtəsindən hansı məsafədə asdığımız nöqtədir. Məsələn, indi təsadüfən burada 2 yazılıb. Burada 3 də ola bilərdi, 4 də ola bilərdi və yaxud da hər hansı bir rəqəm ola bilərdi. İndi təsadüfən 2 oldu. Amma 2 nə deməkdir? Deməli, dayaq nöqtəsindən 2 dama olan məsafə, o məsafəni göstərir. Və onda biz artıq bu rəqəmi yazmırıq cavabda. Biz dayaq nöqtəsindən həmin o olan məsafəni qeyd edirik. Deməli, cavab olur B variantı. Belə müəllimlər, hər kəsə uğurlar arzulayıram. Növbəti izahlarda görüşənədək.